Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşevə sui qəsd edilib. Məlumatı General Sevier Telegram kanalı yayıb. Məlumata görə bir neçə gün əvvəl Patruşevin halı pisləşib. Tibbi müayinədən sonra onun qanında sintetik zəhər aşkarlanıb. Vaxtında edilən tibbi müdaxilə Təhlükəsizlik Şurası katibinin həyatını xilas edib. Kanalın yazdığına görə sui qəsd və onun araşdırılması barədə məlumat gizli saxlanılır. Hadisə barədə Federal Təhlükəsizlik Xidmətində dar çevrə məlumatlıdır. Patruşevi müayinə edən həkimlərə bu barədə məlumatı gizli saxlamaq tapşırılıb. Qeyd edək ki, Nikolay Patruşevin Putinin mümkün varisi olduğu deyilir.